Cərim bu şəkə Avropada Bolqar Türk dövləti. Qərb göyütü xalqanlığı Sovetdən sonra Şərqi Avropa düsənəçlərində iki dövlət formalaşmışdı. Bunlardan biri Qara dəniz ətrafında yaranmış böyük Bolqar dövləti, digəri Xəzər ətrafı ərazilərdə yaranan Xəzər xalqanlığı idi. Bolqar dövlətinin yaranığı vaxtdan güclü siyasi qüvvəyə çevrilmişdi. Lakin dövlətin əsasını qoymuş Kubrat xanın vəfatından sonra onun oğulları arasında yaranan Təcəssümdə Bürç Bulqar əli parçalandı. Bu zaman Xazarlar yaranmış fürsətdən istifadə etdilər. 660-cı ildə Xazarlarla Bulqarlar toqquşdular. Xazarlar qalib gəldi. Bulqarların bir hissəsi Xazarların hakimiyyətini qəbul edib burada qaldı. Bulqarların digər bir hissəsi isə Kubrat xanının oğlu Asparuk xanın başçılığı ilə Don ay ətrafına çəkildilər. Asparuk xan 679-cu ildə Bizans qoşunları üzərində qələbə qazanaraq Xanobuşqa Avropa ərazilərində müstəqil Bulqar-Türk dövlətini yenidən yaratdı. Bizans imperiyası Asparı xanla sülh müqaviləsi bağlamağa məcbur oldu. Bu müqavilə əsasən Bizans Bulqar-Türk dövlətinin müstəqilliyini tanıdı və ona xaraç verməli oldu. Bulqar-Türk dövlətinin paytaxtı əvvəllər Pliska, sonra isə Preslav şəhəri olmuşdur. Bulqar dövlətini bütün hakimiyyəti öz əlində cəmləşdirmiş xan idarə edirdi. Əhalə əsasən əkinçiliklə məşğul olurdu. Bağçılıq və maldarlıq inkişaf etmişdi. Ölkənin şəhərləri bir sıra dövlətlərlə ticarət əlaqələri saxlayırdı. Bulqar Türk dövlətinin xarici siyasətində Bizans imperiyası ilə münasibətlər xüsusi yer tuturdu. Bizans imperatoru öz ərazilərindən müstəqil Türk dövlətinin olması ilə razılaşmaq istəmirdilər. 9-cu əsrin birinci yarısında Bulqar Türk dövlətində yeni şəhərlər salındı. Suvarma şəbəkələri yaradıldı. Şərqi Avropada olan yeganə duz mədənləri də bolqarlara məxsus idi. 864-cü ildə Xristianlıq dövlətin rəsmi dini elan edildi. Bu dövlətin və xalqın həyat və məişətinə təsir göstərdi. Ölkənin ərazisində slavyanların çoxsaylı axınları daha da artdı. Zaman keçdikcə Türk xalqı olan bolqarlar slavyanlarla qaynayıb qarışdılar.